İndi daha bir pis xəbər aldım. Deməli bu Soska Əliyevanın videolarına görə İlham Əliyev qəti qərar verib ki, Mehman Hüseynovu öldürmək lazımdır. Mehman Hüseynovu cəzalandırmaq lazımdır. Ay İlham Əliyev, sənə bir dəfə cavab verdim axı. Mən isə cənab prezidentə cavab verirəm. Onu o qədər çox istəyirəm ki, onun adını əlimə vurdurmuşam. Görürsünüzmü? Bax görürsünüz. Baxın. E, e, sadəcə İlham Əliyevin adı 5 hərfdəndir deyə bir hərfini bura calaya bilmədim. Ona görə də belə elədim. Görürsünüz, İlham Əliyevi o qədər çox sevirəm ki, görürsünüz, bu da mənim cavabım. Cənab prezident, bağışlayın, bura araya L-nı qoyamadım. İlham 5 hərfdən də sən. Mən belə elədim. Aydındır cənab prezident. Aydındır nə demək istəyirəm. Aydındır. Bax belə. Mehman Hüseynovla heç kim bacara bilməyəcək. Nə Əli Nağıyev, nə arvadı Soska Vilayət Eyvazov, nə də gəlini bundan İlham Əliyev.